Oğuzda meşəyə yaxın olan ərazidə yanğın başlayıb. Yanğın rayonun Calud kəndi ərazisində qeydə alınıb. Yanğının söndürülməsi üçün əraziyə Oğuz Dövlət Yanğından Mühafizə hissəsinin 3 yanğın söndürən texnikası və şəxsi heyəti cəlb olunub. Hazırda yanğın davam edir. Havanın küləkli olması yanğının söndürülməsini çətinləşdirir. Oğuzda baş vermiş yanğınla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi də məlumat yayıb. Bildirilib ki, yanığın Oğuz rayonunun Calud kəndi ərazisindəki əkin sahələrində baş verib. Hazırda Nazirliyin yerli qurumları və Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları tərəfindən yanığının söndürülməsi və yaxınlığında yerləşən meşə ərazisində keçməsinin qarşısının alınması istiqamətində tədbirlər görülür.